Ermənistan tərəfinin Dağlıq Qarabağda törətdiyi cinayətlər araşdırılır və 5 istiqamət üzrə cinayət işi açılıb. İstintaq əməliyyatını həyata keçirən Azərbaycan Respublikası Hərbi Prokurorluğunun xüsusi istintaq şöbəsinin rəisi Emil Tağıyevin sözlərinə görə açılan cinayət işləri arasında Azərbaycan xalqına qarşı soyqırım, terror, əsir düşmüş şəxslərə qarşı işgəncə, dövlətə və vətəndaşlara vurulan ziyan da var. Dağlıq Qarabağ və Azərbaycan Respublikasının işğal olunmuş digər ərazilərində törədilmiş sülh və insanlıq əleyhinə müharibə cinayətlərinin araşdırılması ilə bağlı istintaqa aparılan həmin cinayət işinin istintaqının Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrə, beynəlxalq hüquq normalarına, Azərbaycan Respublikası cinayət və cinayət prosessual məcəllərinin tələblərinə uyğun aparılmasını, işin həcminin böyüklüyü, iş üzrə şübhəli, təqsirləndirilən, zərər çəkmiş şəxslərin sayının, habelə araşdırmalı olan xüsusatların sayının çoxluğu nəzərə alınaraq, 5 əsas istiqamət müəyyən edilmişdir. Bundan başqa hərbi prokurorluqda Ermənistanın keçmiş prezidentləri olan Robert Koçaryan və Serj Sarkisyana da cinayət işləri açılıb. İstintaq zamanı həmçinin müəyyən edilmişdir ki, keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin Xankəndi şəhərində yerləşən Qarabağ İpək Kombinatının Partiya Komitəsinin rəhbəri vəzifəsində işləyən Koçaryan Robert Sidrakoviç 1988-ci ilin fevral ayından başlayaraq Dağlıq Qarabağda yaradılmış Krung cəmiyyətinin üzvü və Miatsum təşkilatının rəhbəri olmaqla Azərbaycan və erməni millətindən olan şəxslərin arasında milli düşmənçilik yaratmaq məqsədi ilə həmin şəhərdə, yəni Xankəndi şəhərində yerləşən təşkilatlarda, məsələlərdə, keçirilən yığıncaqda Dağlıq Qarabağ Muxtar Vilayətinin ləğv olunacağı və Ermənistana birləşdiriləcəyi, Dağlıq Qarabağın ermənilərə məxsus olduğunu və digər bu kimi hərəkətlərin edilmələrini təbliğ etmişdir. Serj Sarkisyan tərəfindən Dağlıq Qarabağda ermənilər və azərbaycanlılar arasında nifrət oyatmaq, milli düşmənçilik yaratmaq məqsədi ilə keçirilən iclaslarda kütləvi olaraq ermənilərə azərbaycanlılarla münasibət qurmamağı, azərbaycanlılarla söhbət etməmələri, onlarla münasibət saxlamamaları, onların Dağlıq Qarabağ arasından məcburi hərəkətlərlə didərgin salınmaları, evlərin yandırılmaları, özlərinin döymələri barədə təbliğat aparmışlar. Bunlarla qədər Serj Sarkisyan və Robert Koçaryan barəsində deportasiya, vəzifəli şəxsin səlahiyyətlərini mənimsəmə və digər cinayətləri törətdiklərinə görə barələrində təqsirləndirilən şəxs qismində cəlb edilmələrinə dair qərarlar qəbul edilmiş və axtarışları və həbs qətimkan tədbiri seçilərək barələrində axtarışlar elan edilmişdir. Ümumiyyətlə, bugünkü günədək sülh və insanlıq əleyhinə, habelə müharibə cinayətlərini törətmiş 297 şəxs barəsində, o cümlədən olan arasında Ohanyan Seyran Müşəqoviç də var, yəni 366-cı motatıcı alayının batalyon komandiri. Onların Azərbaycan Respublikası Cinayət Məcəlləsinin soyqırım, deportasiya, işgəncə, müharibə adət və qanunlarını pozma və digər cinayətləri törətmələri istintaq zamanı sübuta yetirilmiş və bununla əlaqədar onlar barəsində həmin maddələrlə təqsirləndirilən şəxs qismində cəlb edilmələrinə dair qərarlar qəbul edilmiş, barələrində məhkəmə tərəfindən həbs qətimkan tədbiri seçilmiş və axtarışların təmin edilməsindən ötürü sənədlər müvafiq təşkilatlara göndərilmişdir.